Aprelin 10-da Bakıda Pankration Grappling MMA üzrə Avropa kəməri uğrunda döyüş keçiriləcək. Komandamızın heyətində təcrübəli idmançımız Bəxtiyar Abbasov dünya şöhrətli Portuqaliyalı Rafael Silva ilə qarşılaşacaq. Bununla yanaşı Azərbaycan Fight klubunun 5 təmsilçisi reyting döyüşünə çıxacaq. Azərbaycan Fight klubunda idmançılarımız Şəhriyar Abbasov və Rövşən Heybətov rəhbərliyi ilə turnirə hazırlıqları davam etdirirlər. Pankration Grappling MMA üzrə keçirilən yarışda Azərbaycan təmsilçiləri ilə yanaşı Rusiya, Braziliya, Fransa, Ukrayna, Gürcüstan, Moldova, Polşa və Portuqaliyadan olan idmançılar bacarıqlarını nümayiş etdirəcəklər. Artıq yarışda iştirak edəcək komandanın heyəti də məlum olub. Bəxtiyar Abbasov, Əhəd Məmmədov, Vüqar Məmmədzadə, Nadir İmaməliyev və başqaları qələbə uğrunda mübarizə aparacaqlar. Məşqlərimiz öz qaydasında gedir. İntensiv səhər məşqlərimiz, axşam məşqlərimiz var. Əsas heyət var, onlar gündə 2 dəfə məşq edirlər. Var yeni başlayan idmançılar, onlara yəni qoşulmurlar. Eyni vaxtda bir yerdə olan, amma onların məşqləri başqadır. Və klubda köməkçi məşqlərimiz var. Taydan məşqimiz var, boksdan məşqimiz var, güləş məşqimiz var, cürodan müəllimimiz var. Əlbəttə ki, bunlar hamısı bizim mənim proqramım altında işləyirlər. Biz inanırıq ki, zədlər olmasa inşallah Bəxtiyar bu uğuru əldə edəcək. Qeyd etdiyiniz kimi, aprelin 10-da beynəlxalq turnirlərimiz var. Yəni ki, çox ölkələrdən gələcəklər, Rusiyadan, Braziliyadan, Birləşmiş Ştatlardan, yəni güclü idmançılar olacaq, qatılacaqlar bu yarışa. Ona görə də, necə deyirlər, bu MMA-da özünüz bilirsiniz ki, MMA-nın açarı əsas güləşdir. Yəni ki, güləşdir, parterdir. Və ona baxmayaraq, indi daha da biraz fəallaşıb, yəni ki, boksdur, Tayland boksudur, Muay Thai deyə dediyimiz. Bu idmançılarımız da burada çox çoxalıblar, yəni ki, öz fəaliyyətlərini göstərirlər. Ona görə də məsələn burada Azərbaycanın bayrağını yüksəklərə qaldırmaq üçün onda bir necə deyim bir məşqçi kimi, Muay Thai üzrə məşqçi kimi Şəhriyar müəllimlə bir yerdə bizim bu komandanı yüksəyə qaldırmaq üçün, yəni ki, daha təcrübəli idmançılar yetişdirmək üçün mən də burada öz bacardığımı, yəni ki, öz bildiyimi, məsələn, Tayland boksunu idmançılarımıza göstərirəm. Yəni ki, əsas tək güləşdən ibarət olmasın. Çünki çox döyüşçülər var ki, ayaq üstə də vuruşurlar. Ona görə orada da bildiyimizi də biz bu gənc idmançılara veririk ki, yüksək nəticələr göstərsin. Mən nəticə çıxardım ki, Bəxtiyar həqiqətən güclü idmançıdır. Nəinki parterdə, güləşdə, məsələn, ağırlıqlı fənlərdən ibarət, onun çox böyük bazası var. Ondan da əlavə, indi bugünkü gün Bəxtiyarın çox yaxşı, gözəl əl zərbələri var. Və onun üstündə də daha da çox işləyirik. Yəni ki, əminik ki, inşallah Allahın köməkliyi ilə Bəxtiyar o kəmər əlbəttə ki, qazanacaq. Komandamızın heyətində olan təcrübəli idmançımız Bəxtiyar Abbasov kəmər uğrunda döyüşdə dünya şöhrətli Portuqaliyalı Rafael Silva ilə üz-üzə gələcək. İdmançımız məşqlərin yüksək səviyyədə keçirildiyini və yarışda uğur qazanacağına inandığını deyib. Bildiyiniz, yəni bu MMA ilə məşğul olanlar hamısı bilir ki, Rafael Silva yəni güclü rəqibdir, güclü idmançıdır. Yəni poiz ondadır, kəmər onda. Allahın köməkliyi ilə inşallah, yəni məşqlər gedir. Mən 3 həftəlik 2 yerdə zborda idim. Yəni təlim məşq toplantısı idi. Hazırlaşırıq. Yəni yaxşı rəqibdir, amma yəni o burada keçirir. Həm bizə müsbətdir ki, bizim ölkədə öz ölkəmizə keçirir. Yəni inanıram ki, məşqlər də gedir, səhər axşam məşqlər eləyirik. Qoşulmuşuq məşqlərə. Xatırladaq ki, Azərbaycan Fight klubunun yeni yetmə və gənc idmançıları da uğurlu çıxışlar ilə yadda qalıblar. Belə ki, fevralın 15-də Sərhədçi Olimpiya İdman Mərkəzində keçirilən Bakı birinciliyində qurumun 4 idmançısı təmsil olunub. Onların hər biri paytaxt birinciliyində də bu etimadı doğrulublar.